Pandemiyadan sonra turizm sektöründe çok ciddi değişiklikler oldu. Yani biz çok güzel inkişaf etmeye doğru gelirdik. Lakin bir deyip dayandık ve 2 yıl aradan sonra indi yeniden inkişaf etmeye çalışırız. Danışır Turizm Podcast'ının bu defeki ev sahibi Dama Coffee Shop'tur. Odur ki biz de düşündük ki neyine? Danışır Turizm Podcast ile bu sektörün üzde olan simalarından görək ümumiyyətlə hazırki vəziyyət nədir, necə gedir və necə planlanır istiqamətində çıxışlar hazırlayaq. İlk qonağım, əminəm ki onu hər kəs tanıyır və təqdimata ehtiyacı yoxdur, amma yeni turizmçilər üçün təqdim edəcəm. Müzəffər bəy Ağakərimovdur. Xoş gəlmisiniz Müzəffər bəy. Sağ olun. Kariyerə nə istiqamət? Mən 53 ildir turizm sahəsindəyəm. Bir gündə olmayıb ki işləməyim. Deməli 53 il mütəmadi turizmin müxtəlif sahələrində. Həm otel biznesində, həm turizm şirkətlərində, həm qatar turizmində indi o yoxdur, inşallah onu da bərpa edərlər. Həm gəmi turizmində, həm təyyarə turizmində və digər turizmin müxtəlif növlərində çalışmış. O zaman Müzəffər bəy, elə sualıma sizin bir müsahibələrinizdən birində istifadə elədiyiniz cümlə ilə başlamaq istəyirəm. Müsahibələrindən birinizdə demişdiniz ki, heç bir MDB ölkəsində dövlətin bu qədər dəstəyi yoxdur. Və mənim sualım belə olacaq ki, dövlət dəstək olmazsa bu sektor necə inkişaf edər bəd? Ümumiyyətlə, həqiqətən də MDB dövlətlərindən təkcə Azərbaycanda turizmə dövlət tərəfindən bu qədər diqqət və qayğı göstərilir və biz bunun bariz nümunəsini görürük ki, yeni otellərin açılışında, yeni turizm obyektlərinin fəaliyyətində bu özünü göstərir. Əgər dövlət tərəfindən infrastruktur yaradılmasa, yollar çəkilməsə, elektrik enerjisi, digər kommunal məsələ həll olunmasa, heç bir otel, heç bir turizm qurumu öz fəaliyyətini inkişaf etdirə bilməz. Və dövlət tərəfindən də biz görürük ki, hətta ucqar yerlərdə yollar çəkilir, Xınalıq tərəfə, Lahıç tərəfə, digər dağ yerlərinə və ona görə də dövlət Azərbaycanda turizmə həqiqətən də diqqət və qayğı göstərir. Bizim də borcumuz turizm şirkətlərinin, turizm mütəxəssislərinin, turizmdə işləyən insanların əsas məqsədi olmalıdır ki, yeni turizm növlərini inkişaf elətdirsinlər və ilk növbədə də Azərbaycana daha çox turist gətirsinlər. Ən çox dövlətin büdcəsinə gəlmə turizm valyuta verir. Gözəl bir nüansa toxundunuz ki, yerli şirkətlər yeni turizm marşrutları ilə və paketləri ilə cəlb etməlidir. Amma hazırki reallıq turizm agentliklərinin bir-birini kopyaladıqları, bir-birindən uğurladıqları müştərilər və qonaqlarla doludur. Və eyni zamanda da əsas problem odur ki, hal-hazırda sektorda yetəri qədər lisenziyasız və eyni zamanda qeyri-qanuni fəaliyyət göstərən turizm agentlikləri var. Ümumiyyətlə, hal-hazırda ATA olaraq siz bu istiqamətdə necə bu prosesləri tənzimləməyi düşünürsünüz ki, həqiqətən də illərdir bu sektora zəhmətini qoymuş turizm agentlikləri, rəsmi fəaliyyət göstərən turizm agentlikləri inkişaf edə bilsin? Azərbaycan Turizm Agentliyi Assosiasiyası öz fəaliyyətində ilk növbədə həqiqətən turizm sahəsində çalışan turizm şirkətlərini cəlb edir. Hər bir turizm şirkəti Azərbaycan Turizm Agentliyi Assosiasiyasının üzvü ola bilməz. Bu çox çətin bir prosesdir. Biz o turizm şirkətlərini öz üzvlüyümüzə cəlb edirik ki, həqiqətən turizm bazarında öz sözünü deyib, yeni turizm növlərini meydana çıxartıb və insanları məmnun edəcək turizm xidməti göstərir. Və bu sahədə deyə bilərdim ki, hal-hazırda Azərbaycan Turizm Agentliyi Assosiasiyasının 120-yə yaxın üzvü var. İlk baxışda bu çox az görsənir. 4000 turizm şirkəti olan bir ölkədə, bəli, ona görə az görsənir. Biz ən keyfiyyətlərini, ən səriştəli, ən bacarıqlı turizm şirkətlərini cəlb etmişik ki, bu turizm sahəsində öz sözlərini deyə bilsinlər. 2017-ci ildə verdiyiniz bir müsahibədə turizm subyektləri üçün tələb etdiyiniz güzəştlərdə Milli Məclisin belə bir geri dönüşü olmuşdu ki, turizm haqqında qanuna əsasən yerli turizm subyektləri üçün bu sahədə inkişaf etmək istəyən turizmçilər üçün güzəştli kreditlər təşkil olunacaq. Amma bu 2017-ci il idi və heç kim bilməzdi ki, pandemiya olacaq.
2 illik davam edən bir pandemiya süreci oldu. Hal-hazırda biz pandemiyadan çıxmışıq. Amma hələ də banklar turizm sektorunu riskli kateqoriya olaraq dəyərləndirir və şəxsən özüm təcrübə etmişəm və kredit ayırmırlar. Hətta kredit şərtlərinə, kredit proseslərinə baxmırlar ki, riskli sektordur. Ümumiyyətlə, bu istiqamətdə necə bir, belə deyək də, dövlətin necə bir dəstəyi ola bilər ki, turizm sektoruna, həqiqətən də turizm subyektlərinin inkişafında bu kimi maniyələr aradan qalxsın? Çünki bu həqiqətən maniyədir. Yəni, pandemiya dövrü bitibdir, biz artıq, belə deyək də, həqiqətən sektor olaraq yenə çiçəklənməyə başlayırıq, necə deyərlər. Amma hələ də bəzi qurumlar, dövlət bankları tərəfindən, ümumi olaraq banklar tərəfindən biz riskli kateqoriya olaraq görünürük. Doğru buyurursunuz, pandemiya bütün sahələrdə olduğu kimi turizmə də çox böyük zərbə vurur. Bank işçiləri, banklar da təbii ki, onlar ki, riskli sahə sayıb. Ancaq biz turizm təşkilatları, qurumları işi elə qurmalıyıq ki, post-pandemiya dövründən sonra turizmin inkişafını elə bir mərhələ aparmalı ki, banklar özləri maraqlı olub turizm şirkətlərinə, turizm qurumlarına nəinki güzəşli kreditlər verməyə, həm də özləri gəlib deməlidirlər ki, turizm sahəsi lokomotiv rolunu oynadığına görə və iqtisadiyyatda aparıcı rol oynadığına görə turizm şirkətlərinə əməkdaşlıq etmək sərfəlidir. Təkcə kreditlərlə deyil, mən deyərdim ki, ümumiyyətlə turizmin regionlarda inkişafı üçün məhz vurğulayıram, regionlarda inkişaf üçün çox güzəşlər irəli sürülməlidir. Torpaq sahələrinin verilməsi, sonra vergidən bəzi azad edilməsi. Yadınıza bir məsələni salım. 2001-ci ildə biz Türkiyədə olanda, orada təhsil alan vaxtı Kəmərdə, deməli, Turqut Ozalın sərəncamı ilə Antalya'da bütün deməli, otellər və turizm obyektləri vergidən azad olunmuşdu. Torpaq sahələri verilirdi. Və bizdə də belə bir iş olarsa, mən inanıram ki, regionlarda, xüsusən kənd turizminin inkişafında böyük bir təkan ola bilər. Və yenə inanıram ki, post-pandemiya dövründən turizm bərpa olunacaq və inkişaf mərhələsinə qədəm qoyacaqdır ki, Azərbaycana 4 milyon, 5 milyon və daha çox turist gəlsin. Baxın, Müsəffər bəy, dediniz ki, etsələr yaxşı olar. Əminəm ki, bu sualı hal-hazırda bizi izləyən izləyicilərə də bu sualın cavabı maraqlıdır ki, bunu etmələri üçün biz turizm subyektləri olaraq və yaxud da individual şəxslər olaraq və yaxud da turizmçilər olaraq biz nə etməliyik? Yəni, belə deyək də, oturub gözləməliyik ki, dövlət qərar verəcək ki, aha, bu torpaqları vergidən azad eləyək, yoxsa bunun üçün hər hansı bir təşviq metodu var ki, hansı ki biz bilmirik, amma misal üçün bu podcastdan sonra biləcəyik və biz bunun üçün nəsə bir təşəbbüs göstərəcəyik. Biz turizm işçiləri şablon, yəni eyni, biyax siz bir sual verdiniz ki, eyni yerlərə, eyni turizm növlərini təkrar edirik. Biz özümüz mütləq, biyax qeyd elədiyim kimi, yeni turizm yerləri işləyib, yeni turizm növlərini işləyib, hazırlamalı, yeni turizm məkanları axtarmalıyıq, insanları cəlb etməliyik və bir şey də qeyd edeyim ki, turizm psixologiyasına məşğul olmalıdır, turistin psixologiyasına. Çoxsa hələ də bilmir ki, Avropa turistləri artıq dəbdəbəli otellərdə, 5 ulduzlu otellərdə deyil, kənd turizminə maraqlandırırlar. Biz Azərbaycanın regionlarında kənd turizmini inkişaf etdirməklə Avropa turistlərini də bura cəlb edə bilərik. Nəinki Rusiya, nəinki Ərəb turistlərini, məhz Avropa turistlərini cəlb edib biz kənd turizmini inkişaf etdirə bilərik. Eyni zamanda onunla bir də kənd təsərrüfatını inkişaf elətdirə bilərik. Eyni zamanda kənd yerlərində, regionlarda yeni iş yerlərinin açılması üçün bir təkan ola bilər. Və bununla da biz Azərbaycan Turizm Agentliyi Assosiasiyası məhz bu sahədə çox işlər görür. Bizim başqa bir planlarımız da var. Bildiyiniz kimi Azərbaycanın 95%-dən çox turizm şirkətləri Bakıda cəmləşir. Biz istəyirik ki, məhz regionlarda da, heç olmasa regionlarda, hər rayonda da olmasa regionlarda turizm şirkətləri fəaliyyət göstərsin. Regionlarda yaşayan əhalimiz hər bir məsələdən ötürü turizm məsələsindən Bakıya üst tutmasınlar. Regionlarda öz məsələlərini həll etsinlər. Bunun bir bariz nümunəsi də oldu ki, bilirsiniz, regionlarda da hava limanları açılıb. Biz Qarabağda turizmin inkişafı üçün
Bəli, o hava limanlarının böyük əhəmiyyəti olacaq. Ora nəinki Azərbaycan, həm də xaricdən turizm, ora beynəlxalq hava limanlarıdır. Biz Azərbaycan Turizm Agentləri Assosiasiyası Qarabağda turizmin inkişaf etdirmək üçün əlimizdən gələni edəcək, öz planlarımızı, öz marşrutlarımızı, öz gələcək işlərimiz haqqında təbii kimi ictimaiyyətə müfəssəl məlumat verəcək. Baxın, Müzəffər bəy, çox gözəl bir nüansa toxundunuz. Elə mənim növbəti sualım tam da bundan bağlı idi. Hal-hazırda Azərbaycan üçün, belə deyək də, nəzərə alsaq ki, biz çox balaca ölkəyik, bizim 5, hətta yanıla bilərəm, bəlkə daha çox havalimanımız var. Yadımda qalanları deyəcəm. Gəncədəki bir beynəlxalq havalimanı, Naxçıvan, daha sonrasında Qəbələ və Lənkəran. Amma indi də 2. Amma indi də Zəngilan və Füzulidə. Amma gəlin bir daha belə deyək də bu reallığa baxaq ki, hal-hazırda heç biri, bəlkə biraz Naxçıvan daha fərqlidir, onu deyə bilmərəm dəqiq reyslər olaraq. Amma nə Gəncə, nə Qəbələ, nə Lənkərandan beynəlxalq uçuşların sayı belə deyək də aşırı limitlidir. Yəni, belə deyək də, Türkiyə, Rusiyanı saymasaq, demək olar ki, heç ara uçmuruq. Və demək olar ki, bizdə xarici hava yolu şirkətləri yoxdur ümumiyyətlə. Necə turizm subyektləri təsir edə bilər ki, Azal bizə icazə versin ki, digər hava yolu şirkətləri də Azərbaycana gəlsin. Ümumiyyətlə, bu Azalına mı bağlıdır? Birinci buradan başlayaq suala. Mən deyərdim ki, bütün Qafqazda, nəinki Cənubu Qafqazda, bütün Qafqazda Azərbaycan turizm üçün idealdır. Çünki mən Qafqazın bir çox şəhərlərində olmuşam və bilirəm ki, Azərbaycanın turizm üçün ideal yer olduğunu sübut olunub. İnsanlarımız da turistləri qəbul etmək üçün həmişə gülləri üz təbəssümlü olublar. Və mən inanıram ki, bu 2 il pandemiya da bizə mani olub və gələcəkdə Azərbaycanda fəaliyyət göstərən hava limanları bütün dünyanın üzünə açıq olacaq. Çünki bizim hava limanları beynəlxalq səviyyəlidir. Mən sizə bir-iki məsələ deyim. Qəbələdən Moskvaya da uçuşlar ola bilər. Lənkərandan vaxtilə Moskvaya, Leningrada uçuşlar olub. Və bütün hava limanlarımız beynəlxalq səviyyəli olduğuna görə bizim turizm şirkətləri sərgilərdə, digər turizm tədbirlərində Azərbaycanın hava limanlarını təbliğ eləməli və eyni zamanda turizm şirkətləri hava limanları tənzimləyən qurumlarla sıx əməkdaşlıq etməli və bir-biri ilə bütün bu məsələnin həlli üçün ümumi dil tapmalıdırlar. Bizim hal-hazırda podkastımızı sadəcə turizmçilər deyil, eyni zamanda qeyri-turizm, amma turizm sektorunda nələrin baş verdiyinə maraqlı insanlar da izləyir. Və dolayısıyla, belə deyim də, mənim bu istiqamətdəki sualım tam olaraq onlar üçündür ki, hazırda sektorda baş verən bu yalançı ulduzlamalar, yalançı turizm agentlikləri, yalançı qiymətlər, nə bilim, saatlıq otellər və s. bu kimi dələduzluqlardan qorunmaq üçün, yəni mən Bakıda olan bir adi, sadə vətəndaşam və mən necə başa düşüm ki, bu otel mənə qiymətlərdə, belə deyək də, kələk gəlməyə çalışır. Bu turizm agentliyi əslində lisenziyasızdır, amma mənə, belə deyək də, bilet satacaq və sonradan yoxa çıxacaq. Yəni, bunun, belə deyək də, bir rəsmiləşdirilmiş tərəfi varmı ki, mən sadə vətəndaş olaraq başa düşüm ki, okey, başıma belə bir şey gələrsə, mən hara və kimə necə müraciət eləməliyəm? Ya da indi podkastı izləyənlərin, deyək ki, şansına, öncədən bunun ön tədbirləri necə görülməlidir? Heç narahat olmayın. Bu məsələlər yeni turizm qanununda öz əksini tapıb. Otellərin ulduz problemi məcburidir. Və artıq məcburi oldu. Bəli, məcburidir. Turizm şirkətlərin sertifikasiyası, reyestri aparılacaq. Mən bir yaxud təsadüfən demədim ki, bizə üzv olmaq istəyənlərin sayı qat-qat çoxdur. Bu məsələlər öz əksini tapacaq və eyni bir məsələni də deyim, turizmin bir sahəsi olan ekskursiya bələdçiləri də mütləq sertifikasiyadan keçirilir. Bu məsələ çox ciddidir, çox ciddi məsələ siz toxunursunuz. Çünki insanları aldadan turizm şirkətləri olub, düz deyilsə, yalancı ulduz sistemi də var. Bunların qarşısını almaq üçün məhz turizm haqqında qanun da, deməli, bunlar öz əksini tapıb. Bildiyim qədərlə turizm haqqında qanun, əgər yanlış xatırlamıramsa, 2020-ci ildə artıq, belə deyək də, bəzi
prosedurlara başlanmışdı ki, turizm haqqında qanunun punktlarına uyulsun. Və 2023 strategiyası belə hətta tətbiq olunmuşdu həmin turizm haqqında qanunda. Amma ortaya pandemiya girdi və təbii ki, təbii olaraq bütün o prosesləri ləngitdi deməyəcəm, birbaşa olaraq dayandırdı. Hal-hazırda turizm haqqında qanunun, misal üçün, belə deyim də, digər dövlət qurumlarına aid olan sualları təbii ki, sizə verməyəcəm. ATAY-a aid olan hissələrində turizm agentlikləri assosiasiyası olaraq nə kimi addımlar atılması planlaşdırılıbdır? Bu istiqamətdə elementar bayaq dediyimiz o kopyalama şirkətlər, kopyalanan tur paketlərin qarşısının necə alınması planlaşdırılıbdır ümumi olaraq? Turizm elə bir sahədir, iqtisadiyyatın elə bir sahəsidir ki, o mütləq öz yerini tutacaq. Azərbaycan Turizm Agentləri Assosiasiyası yeni deməli öz kadrları ilə, biləsiniz ki, orada kadr dəyişikliyi olub, öz kadrların bu işə bütün varlığı ilə girişiblər. Yəni bu işə bütün varlığı ilə deməli fəaliyyətə başlayıblar. Və qısa zamanda mən ayrıca bir sizin müsahibəsini verərəm. Bu 4-5 ayda Azərbaycan Turizm Agent Assosiasiyası bəlkə də başqa qurumların 1-2 ilə gördüyü işləri görüblər və gələcək planlarımız daha da ciddidir 2023-cü ildə. Biz Azərbaycan turizminin məhz irəli getməsi üçün sözdə deyil, işdə bunu sübut etməyə hazırıq. Və mən sizə əmin edə bilərəm ki, yaxın illərdə Azərbaycan Dövlət Turizm Agentliyidir, Azərbaycan Turizm Agentləri Assosiasiyası və digər turizm qurumları öz bütün işlərini birləşib, vahid bir şəkildə Azərbaycan turizmini irəli aparmalıdırlar. Təbii ki, bildiyiniz kimi, deməli, həm də şimal-cənub dəhlizi də açılacaq, inşallah. Bu da Azərbaycan turizmini... Quru sərhədlərinə səfət Bəli. Nəhayət. Açılacaq. Və bildiyiniz ki, şimaldan gələn hələ Zəngəzur dəhlizindən də keçəcək. Bizim Bakı-Tiblisi-Qars marşrutu var. İnşallah siz görəcək ki, hamımız da mənə əminəm ki, görəcək, qatar turizmi inkişaf eləcək. Siz bilir ki, Rusiyada, Avropa ölkələrində qatar turizmi fəaliyyət göstərir, bizdə hələlik o yoxdur. İnşallah turizmin digər növləri də inkişaf eləcək və bizim qurum, Azərbaycan Turizm Agentliyi Assosiasiyası bu sahədə və digər məsələlərdə mütləq bunu tezləşdirici, aktiv olacaq. Öz bütün potensialının bunun inkişafına sərf edəcək. Çox təşəkkür edirəm Müzəffər bəy müsahibəniz üçün, minnətdaram. Əgər son sözünüz varsa buyurun, yoxsa mən... Son sözüm budur ki, Azərbaycan jurnalistlərinə, xüsusən turizmlə məşğul olan jurnalistlərinə can sağlığı arzulayım. Eyni zamanda arzu edərdim ki, Azərbaycanda turizm kadrları yetişir və biz arzu edək ki, onlar çoxdur. Amma keyfiyyət göstəricilərinə də fikir versinlər, yəni keyfiyyətli olsunlar. Bu da arzum. Buna çox qatılıram mən. Bir turizm tələbə, keçmiş turizm tələbəsi olaraq necə deyərlər. Çox təşəkkür edirəm əziz izləyicilər bu saata qədər qalıb izlədiyiniz üçün. Növbəti mövzumuzun nə olması haqqında əgər bir fikir bildirmək istəyirsinizsə, rəy bölməsində yaza bilərsiniz. Eyni zamanda bu podkastla bağlı hər hansı bir suallarınız olarsa, yenə də rəy bölməsində yaza bilərsiniz. Qeyd edeyim ki, bizə bugün daha doğrusu ev sahibliyi edən Damaq Coffee Shop idi. Əhməd Rəcəblidə yerləşir və gəlib burada oturub kofenizi içərək işlərinizi də görə bilərsiniz. Hələlik növbəti podkastlara qədər.